Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Aziz değerli kanalımızı izleyen insanlar, Allah'ın salamı hamınızın üzerine olsun. Allah sizin malınıza bereket ve ruzu versin inşallah. Eğer hele de bizim kanalımıza abone olmamışsınızsa, bizim kanala abone olmağı size davet edirəm. Çünkü bizim kanala abone olun ki, her defa yeni videolar kanalımızda paylaşılanda sizin haberiniz olsun. Tabii ki bizim videolarımız yalnızca sizleri maarifləndirmek ve praktikadan keçirdiklerimizi sizinle bölüşmektir. Tabii ki bugünkü praktikamızda qala qoyunun neçə litr süd verməyi barəsində olacaq. Bununla bağlı çoxlu müzakirələr var. Bir qisim insanlar deyilir ki, litr yarım süd verir. Bir qisimləri deyilir ki, 1 litr süd verir. Bir qisimləri isə deyilir ki, 700 gram süd verir. Amma daha çoxluq təşkil edən isə yarım litrdir. Təbii ki, bunu bilməyin bir səbəbi var ki, biz öz heyvanımızı sağıb və onun nə qədər süd verdiyini və bir orta məxrəcə gəlməkdir. Çünki əsas yəni praktikadan keçirdib, nədənsə əmin olmaq lazımdır. Yəni, filan kəs deyir ki, litr yarım verir, filan kəs deyir ki, 1 litr verir, filan kəs deyir ki, yarım litr verir. Yəni, deyirlə olmur söhbət. Əsas odur ki, bunu praktikadan keçirdib, sizlərə göstərməkdir. Təbii ki, məqsədimiz nə idi? Bu videonu çəkməyimizin məqsədi odur ki, biz yəni qapalı şəraitdə saxlanılan heyvanların təkcə yun satışı deyil, hətta südündən bildiyiniz kimi qoyun südü istifadə olunmur. Amma ki, qoyunundan yaxşı pendir əldə eləmək olur, südündən daha yaxşı pendir əldə eləmək olur və pendir satışı mükəmməl olur. Və biz bunu bildirmək istəyirik ki, qapalı şəraitdə təkcə qoyunun yununu, balasını, yəni pul əldə eləmək olmur. Təbii ki, bunun sütünü sağıb, yüksək gəlirli pendiri əldə eləyib, onun da satışı ilə məşğul ola bilərsiniz. Bildiyiniz kimi 1 kilogram əla növ pendiri əldə eləməkdən ötürü, qoyun pendiri əldə eləməkdən ötürü 3-4 litr sütdən istifadə olunur. Biz özümüz də bugünə kimi heç qoyun sağmamışıq, yəni. Ona görə bizə də maraqlı gəlir ki, bizim qoyun nə qədər süd verəcək. Təbii ki, bunu sizinlə çəkib bölüşəcəyik və bu bizim borcumuzdur. Yəni, bizim kanalın mahiyyəti ondan ibarətdir ki, biz insanlarla praktikadan, heyvanlar üzərində keçirdiyimiz praktikadan sizinlə bölüşək. Çünki bu bizim borcumuzdur. Yəni, əgər bir şeydən bizim məlumatımız varsa, sizin də inşallah məlumatınız olmalıdır. Yəni, bu olmur, filan kəs bunu dedi, bəhmən kəs bunu dedi, artıq bu söhbətlərə ehtiyac yoxdur. Əgər dəliliniz varsa, qoyun ortalığa, yəni, inşallah bizim də dəlilimiz ondan ibarət olacaq ki, biz bu heyvanı sağacaq və ortaq bir məxrəcə gələcək ki, bir qala qoyunu təbii ki, balanı çıxmaq şərti ilə nə qədər süd verir və onun 50 qoyun üzərində bir hesablama aparacaq ki, 50 qoyun saxlasaq və 50 qoyundan neçə kiloqram əla növ pendir əldə eləmək olar və bunu hesablayıb və onun təbii ki, satışının da qiymətini, yəni topdan satış qiymətini də vurub sizə qazancı göstərəcəyik inşallah. Yəni ki, deməyim odur ki, Məhəmməd Peyğəmbər sallallahu aleyhi ve sellem qoyunda bərəkətin olduğunu bildirib. Ona görə qoyunun həm əti, həm yunu, həm balası, həm də südü pul edir. Yəni, belə götürək də, qoyunda israfa gedən bir şey yoxdur inşallah, Allahın izni ilə. Bugünkü çəkilişimiz sırf onunla, yəni neçə litr süd almağımızdır. Mənim özümə də həqiqətən çox maraqlıdır. Hətta özüm birinci dəfədir ki, qoyun sağacam. Yəni, çünki düzdür, dəfələr nə olub ki, sağmışam, amma ki, çəkiliş üçün belə bir şey etməmişəm. Yəni, ağlıma da gəlməzdi ki, mən çəkiliş üçün qoyun sağıb, yəni göstərəcəm. Yəni, praktikadakı belə bir şey olur. Ona görə bu heyvanı sağandan sonra inşallah mən sizinlə bölüşəcəm ki, mənim heyvanım neçə litr süd verdi. Yarım litrdirsə yarım litr deyəcəm. 200 qramdırsa 200 qram deyəcəm. Litr yarımdırsa litr yarım deyəcəm. Biz həqiqətləri deyirik ki, qoy insanlar yanılmasınlar, yanlış yola yönəlməsinlər. Bizim məqsədimiz sadəcə insanları maarifləndirməkdir. Oldu. Salam aleykum. İnşallah biz sizinlə qoyunumuzu sağarkən çəkiliş edəcəyik və onun nəticəsini sizinlə bölüşəcəyik. Allahın salamı sizin üzərinizə olsun. Yeah.
Esselamu Aleyküm ve Rahmetullahi Berekatuhu. Değerli kanalımızı izleyenler. Yani sağacağımız koyun budur. Görürsünüz. Yani onu da nəzərə alın ki bala yani gecə gündüz onun yanında qalır. İnşallah Allah'ın izniyle sağıb mən sizə nəticəni göstərəcəm tezlikle. Allah'ın izniyle. Esselamu Aleyküm ve Rahmetullahi Berekatuhu. Değerli kanalımızı izleyenler. Bildiğiniz kimi videomuz 3 hissədən ibarət olduğuna görə mən yani bu videonu fasilələr verə-verə bu sizə çəkilişi davam elətdirirəm. Yani sizə bildirməyim odur ki biz yani ilk öncə birinci hissə videomuz ondan ibarət oldu ki sizi marifləndirdik ki yani biz praktika aparacağıq bir qalaq oyununla nə qədər süd əldə eləmək olar və ikinci videomuz hissəmizdəki videoda isə biz hansı yani sağacağım qalaq oyununu mən sizə göstərdim. Və üçüncü hissədə isə artıq sağım bitibdir. Yəni, müəyyən suallar ola bilər ki, niyə görə sağım əsasında video çəkə bilməmsən nəsə? Yəni, bunun da səbəbi odur ki, qardaşlar, mən bu sağım işində qeyri peşəkaram. Yəni, burada peşəkarlıqdan söhbət gedə bilməz. Yəni, mənim sağım barəmdə. Yəni, mən həyatımda demək olar ki, yəni, heyvan belə sağmadığıma görə, yəni, qeyri peşəkar çəkilişlər olacaqdı. Sonra, nə bilim, video lazımsız olacaqdı. Ona görə mən sizdən sağım əsasından sonra çəkdiyim südü göstərirəm və nəticəmiz, əgər bunu da nəzərə alım ki, nəticəni göstərirəm sizə, nəticəmiz 400 qramdır. Bu 400 qram bir qala qoyunundan sağılan süddür. Və bunun yəni 400 qramdan belə götürək, sağım əsasında qeyri peşəkarlığım və heyvanın da sağılmaması və o qabı təpikləməsi və yaxud belə sütün biraz yerə dağılmağı, yəni burada da hardasa biraz itki verdik, yəni süd itkisi verdik. Və onu da nəzərə alın ki, bala bu heyvanın yanından ayrılmır. Yəni, ana balanı biz ayırmırıq, daim olaraq bir yerdə qalırlar. Və ona baxmayaraq, qala qoynumuz 400 qram süd verdi. Bizim heç kimdən gizləyəcəyimiz bir şey yoxdur. Praktikamız budur. Və 400 qram. İndiki qarşıdan gələn videolarda isə biz 50 qoyun üzərində sağlam südün qiymətini və ondan yüksək gəlirli pendirin əldə edilməsi barəsində danışacağıq ki, 50 qoyundan sağlam südün nə qədər pendir əldə eləmək olar. Təbii ki, bu sağacağımız yəni bizim heyvan orta hesabla götürülüb. Yəni, bir qala qoyunu bu demək deyir ki, 400 qram süd verir və yaxud da umumən qoyunlar 400 qram süd verir. Biz orta hesaba gəldik. Yəni, bu da o deməkdir ki, yəni, bir çoxları deyirdi litr yarım, bir çoxları deyirdi 1 litr, müəyyən bir qisim deyirdi 700 və ən çox böyük hissə isə yarım litrin üzərində dayanırdı və bu da o deməkdir ki, bizim orta hesabla götürəcəyimiz məzənnə 400-500 qramdır. Yəni ki, bundan sonraki çəkilişimizdə təbii ki, bizim çəkilişimizin davamını Ramin qardaş edəcək və orada hesablamalar aparacaq ki, 50 qala qoyununa sağılan süddən əldə edilən pendirdən sizə danışılacaq və o pendirin satış qiyməti ilə və ondan gələn gəlirdən söhbət edəcəyik. Oldu, bu qədər əziz, dəyərli kanalımızı izləyənlər. Hələ də bizim kanala abunə olmamışsınızsa, bizim kanala abunə olun ki, mariflənəsiz və praktikada etdiklərimizi sizinlə bölüşək. Əssalamu aleykum və rəhmətullahi bərəkətu, dəyərli izləyənlər.